Deməli, bu gün sizlərə Vinson Glass Cleaner məhsulunu göstərəcəm. Bu məhsul nə üçündür? Bu məhsul həm şüşəni içəridən, çöldən ləkəsiz silməkdən ötrüdür. Öz əskisi ilə istifadə eləməyi tövsiyə edirəm. Çünki sırf şüşə üçün əskidir. Həm əskinin özü də, həm spreyin özü də mağazalarımızda satışdadır. Və çox yox. Sprey formada 2 dəfə vurmanız kifayət eləyir ki, elə öz əskisi ilə silirsiniz, bəs eləyir. Və görürsünüz necə ləkəsiz silir. Eyni qaydada həm də içəridən də. Bir dəfə sprey yanında vurmanız bəs eləyir ki, ləkəsiz silsin. Həm ləkəsiz silir, həm də yüngül ləkələnmənin qarşısını alır. Bax, məsələn silinibdir bax. Əllə ləkələnmənin, da əli sulu vəziyyətdə, yağlı vəziyyətdə eləyim ləkə saxlamasının elə bir şey ümumilikdə olmur. Amma yüngül ləkələnmənin qarşısını alır. Sprey formada vurdun, öz dəsmalı ilə sildin, rahatdır, öz də sərfiyyat da, sərfiyyat cəhətdən də az vurursunuz bu dəsmalla işlədəndə. Yaxınlaşıb bütün filiallarımızdan bir marketdən də əldə eləyə bilərsiniz.